Salam hər kəsə. Mən Allah Fethi, Alon Production rəhbəri. Biz Alon heyəti olaraq belə bir video çəkməyə qərar gəldik. Evdə qalaq aksiyasını davam edici şəkildə, dəstək olmaq şəkildə hamınıza, hər birinizə. Heyət olaraq təbii ki, hər öz evində olacaq. Söhbət eləyəcəyik, birimizlə maraqlı vaxt keçirəcəyik. Suallarımız var, əlbəttə ki, aktual suallardan biri olan korona ilə bağlı fikirlərimiz, öz işlərimiz, ondan sonra evdə qal aksiyası olar, yəni evdə nə edirik? İndi hamısını bir-birisə göstərəcəm, təqdim eləyəcəm. Bunlar daha çox Alon Production-da gördüyünüz insanlar deyil, Alon Production-ın görünməz qəhrəmanları deyək. Operatoru, rejissoru, senaristi, hətta sponsoru. İndi kimə zəng vuraq? Rejissoru, senaristimizə birinci zəng vuraq, görək nə edir. Və Fərhad bizim production-ın senaristi. Fərhad müəllim, necəsiniz? Sağ olun, sağ olun. Siz necəsiniz? Sağ olun, sağ olun. Çox şükür. Mən də yaxşıyam. Nə varsın, nə edirsən? Yaxşıyam, çox sağ olun. Bu video çək... Nəcə belə... De, sözü de. Yo, yo. Prosto sözümü kəsmək istəyirdim, ona görə. Danış. Bu videonu çəkməkdə məqsədimiz bir səndən hədir. Evdə qal aksiyasını, ki biz davam etsi deyək, təsdiqləyicisi deyək, belə bu mövzuda. Evdəyik, onsuz da evdəyik. Neynirsən, evdə neynirsən, özündən danış. Özü bir dəhə təqdim elə əvvəlcə. Özümü təqdim edeyim. Aha. Mən 1995-ci ildə yaşamaram. O qədər dərinə getmə, biraz da bər tərəf. Alone Production senaristi Fərhad Sani. Aha. Şair əsas oldu. həm aktyor. Geçim. Bir də nə aktyor? Vicdan haqqında da masraf qazanc var, amma. Aktyor, senarist. Lap yaxşı. Həqiqətən də sənin yığmağın çox xoş oldu. Doğrudan da evdə ürəyimiz partlayır, darıxır. Amma ki, bu lazımlıdır, doğrudan da. Mən sənə xəbərlərdə baxıram ki, indi inandığımız səhifələr var, inanmadığımız səhifələr var. İnandığımız səhifələrdən, yəni ki, mənbəli olan səhifələrdən, doğru mənbəli olan səhifələrdən baxırıq ki, doğrudan da Azərbaycanda hələ təzə-təzə başlayır qayıtmağa. Ona görə evdə qalmaq lazımdır, həqiqətən də. Sən sualın nə idi? Başa düşmədim. Elə o ki, evdə nə inirsən? Ha, heç də, mən, inanırsan, evdə, mən evdə, heç də, inanırsan, senar yazıram, şehir yazıram, yer gələdə qəzər yazıram. Halal olsun. Amma sizin mənə zəng eləməmiz oradan xoş oldu. Alana Production-ın rəhbəri deyib, mən də təqdim edeyim, özü təqdim edəmirsəm. Öpürəm, çox sağ ol. Görsən evdə, evcəyib, dəzətdə. Belə olmaq lazımdır, sağlamlığımız üçün evdə qalmalıyıq. Özümüzü fikirləşməliyik. Həqiqətən, evdə qalmalıyıq. Evdə, mən bilmirdim evdə qalmaq lazımdır. Bu aksel orada ki, mənə göndərib ki, evdə qal. Bir də bu aksiya kimlərə sərf edin? Evdə qalmış qızlar var. Evdə qal. Bunlar bir onsa evdə idi, yəni siz... Dərdimizin sırdan gəlməyi. Evdə qalmışsınız, dərdə qalmışsınız. Süper. Fərhad, bu virus haqqında nə deyə bilərsən, nə danışa bilərsən? Virus haqqında çox şey danışa bilmərəm, çünki həqiqətən də gözəl yayılacaq da bilirəm. Üçdən tez yayılacaq bizim videomuz. Gözəl videodur, ikramlı. Amma ki, yəni ki, demək istəyirəm ki, bəzilər deyir, boş şeydir. Biz onlardan da razıyam. Boş şey nə mənada boş şeydir? Yəni ki, onlar qəsdən yayılan bir şeydir. Amma ki. Nə qədər amma ki dedim, amma. Amma ki. Doğrudan da bunu yayanlar gözləmirdi ki, bu qədər, yəni qəddar arasına yayılar. Ona görə də, nə də deyərlər, qorunmaq lazımdır, evdə qalmaq lazımdır. Düzdür. Bəs bizim... Bizim izləyicilərimizə, bizim Azərbaycan xalqına, millətimizə nə demək istəyirsən? Burada nə mesajı var onlara? Orada
mesajım var onlara. Aha. Evde kalın. Evde kalın. Evde kalmış kızlara desteği olun evde. Virüsten korunun, evde kalın. Hakikaten. Ben de evdeyim. Görsün çıkmam tabii. Yaxşı, ben filmler hakkında ne diyebilirsen? Alan Production filmler bizim hakkında. Bizim filmler, Azerbaycan filmleri, Azerbaycan ya, filmleri. Azerbaycan filmler göz kabağındadır. Sen Alan Production filmlerdi. Yok, ben bizim filmler hakkında hiç diyemem. Aslında danışıyorum Hollywood filmlerinden. Seçim film. Yazarlar değil. Güzel rejissörler var, güzel aktörler var. Bir de söz demek istedim ki, zamanları kabağa seçmek lazımdı. Yani aralarımızda işte dediğinizler var, kabağa seçmek lazımdı. O düzdü. Düz deyir, sabah o cahitdə. Məsələn, deyir, qapı açıq, deyir, salam nəfərsiz. Video. Bax, o ucu gənci qabağa çəkmək lazımdır. O istedadlı gənci. Gənc istedadımız deyil, amma o da. Heçsə, artıq heçsə deyə bilmərəm. Artıq heçsə deyə bilmərəm, yəni çox vaxtım yoxdur. Yəni, sizə can sağlığı, uğurlar arz edirəm. Özünüzü qoruyun virusdan. Çox sağ ol, Fərhad. Bir də ki, atarsan da bu videonu qaqa mənə. Paylaşsam sabahları baxarsan. Özünə müqayət ol, çox sağ ol, xoş oldu. Sağ ol. Virüs tutarsın, inşallah yığışaq işlərimiz davam edək. Çox sağ ol, sağ ol. İnşallah, inşallah. Sağ ol. Başladıq. Başlayırıq. Və bizim production'ın gözəllər gözəl aktrisası, yeni simamız Gülsüm. Gülsüm necəsən, nə var, nə yox? Yaxşıyam, Allah təşəkkür edəm. Şükür. Gülsüm, özüm nə təqdim edəm bizim izləyicilərimizə? Təqdim edeyim də, qaçansan. Deməli, adım Gülsüm, Gülsüm Xanlıdır. Özüm İncəsənət Üniversitesinin 3-cü kurs tələbəsiyəm. Aha, və Alonun qarşısında yeni bir simayam. İnşallah çox uğurlu olar, davamlı olar. İnşallah. Çox gözəl projelərimiz olar. İnşallah. İnşallah. Hər şey yaxşı olar. Tək tut, vəziyyətdən çıxaq sağlığına. İnşallah. Davam edəyəm. Elə bizim də bu videonu çəkməli məqsədimiz oydu. Evdə qal aksiyası deyə bil, davam etdiririk biz. Dəstək oluruq, motivasiya veririk bu video ilə. Sən, de görüm, sən nə edirsən evdə? Evdə deyəndə ki, Bakıda qala bilmədiyim. Bir gün gəldim rayona. Hansı rayondasın? Biraz iş bağlıq problem oldu, iş olmadı, institut bağlandı. Ona görə qalmağın da bir səbəb olmadı deyə. Gəldi rayona, içində burada da gəlmişəm qəşəng, günəşli havalardır. Bağ var, bağdayam, təsəvvürlə ancaq əkirəm, becərəm, doğru, təsəvvürlə. Sənə xeyri var ki bu koronan? Necə? Sənə xeyri deyib koronan. Dəhşət deyib, dəhşət. Özüm Nomruz bayramı ərfəsinə tutuldu. Ancaq şəkər bura saxlamaq, şəkərdik. Gərək, deyəsəyəm, oqqam. Sonra nə edirəm? Nə bitim, dəstim işlərimiz var, bizdə tapışırıqlar var, onları həll elədim. Nə bilim, bəkarsılıq olanda elə rəsimlər falan başımı qatıram. Daha hamı deyir ki, bezliyim falan filan, həmişə də elə demək olmaz, axı gerək evdə qalmaqdan istifadə edəsən. Çünki bu əslində bir xeyirdir, yəni cüzi də xeyri deyilir. Niyə? Çünki bir-birini görməyən insanlara, yəni ailə üzvlərinə deyirəm, eləsi olur ki, ailələrlə illərlə görüşmürlər. Saranı yığıb indi hamını bir yerə. Mehribansılıq. Hə, valla. Daha da xeyri deyib, deyəsən, cəmada. Düzdür, sən qatılıram. Bu virus barəsində nə fikirləşsən, nə düşünürsən? İşlərimizi geri qoydu. Əslində, yenə deyirəm, bir tərəfdən azmaz bir damcı xeyri deyibsə də, amma hər gün xəbərlərdə eşidirik, hər gün, nə bilim, digər ölkələrdən falan. Qardaş ölkə Türkiyədən çox pis xəbərlər gəlir. Həqiqətən çox pis olur adamlar. Bakının özündə, Azərbaycanın özündə, rayon, Bakıda, nə qədər yoluxma hadisəsi baş verir, nə bilim, ölümlər falan çox, həqiqətən çox pis təsir edir. Elə bir ki, müharibə şəraitində yenə də, eyni o şərait kimi müharibə şəraitində polislər falan, düzdə həmisi çox uzasın, əsas da həkimlər ki, cəmat həyasına qalırlar, o xəstəxanalarda o saat
ancaq elə həkimlər də evlərinə belə getmirlər. Bizim üçün. Burada Xaçmazdayam da, mən Xaçmazda da elədir. Xəstəxanalar ayrılıb xüsusi ki, birdən nəsə olursa, birdən Allah eləməmiş, yəni təcili bir vəziyyət də yaransa, başqa burada yerlər var, oralarda xəstəxanaya götürüləcəklərini deyiblər. İnşallah. Şükür Allah elə ki, burada da dəhşətli bir vəziyyət yoxdur. Bura Quba, ərazisi, Xaçmaz. Deyəcəm, burada elə dəhşətli deyil. Amma ki, yenə də qaçılmaz deyil də, yəni hər şey ola bilər. Burada da fövqəladə hal baş verə bilər. Ona görə polislər deyib, ayaqları səs, nə deyirlər ona, səslə deyirdilər Elbi ki, evdən çıxmayan, qarantindir burada da, saat 3-ə qədər olub çox yerlər, əvvəl 9-a qədər dedilər, indi 3-ə qədər olub, vaxt azaldıblar. Burada da çox çölə çıxmaq olmur, əsasında yaşlılar, özüm də nənəmə deyirdim ki, nənə evdə olub çıxmadılar. Bütün gözü səni apardılar, qaldıq nənəsiz. Yəni, belə, nə, əslində bu bizim xeyrimizədir, amma evdə tutmaq da olmur. Məsələn, adi mağazaya belə düşmək lazımdır, mağaza da yaxınımıza deyil də, biraz getmək lazımdır. Hmm. Nə bilim, indi baxaq da, burada elə ki, vəziyyət yaxşıdır. Bakıda vəziyyət pisləşir. Bakıda, hə. Bugün xəbərləri ki, 17 nəfər səhvətürəmsə, yoluxma hadisəsi baş verib yenə. Nə bilim. Allah köməyimiz olsun deyim. Allahdan xeyirsi, inşallah yaxşı olacaq. Bu virusu da başımızda dəf edib gələcək. Sən nə demək istəyirsən izləyicilərimizə, bu xalqımıza nə demək istəyirsən? Öz sözlərin. Hamıya deyirəm, öz ailə üzvlərimə də deyirəm. Hamıya da deyirəm burdan ki, evdə qalın. Nənəm də deyir, Allah kömək olsun. Sağ ol, salam söylə. Ev, buradan hamıya onu demək istəyirəm ki, evdə qalaq. Evdə qalmaq ən yaxşısıdır məncə. Çölə az çıx, yəni məcbur olmadığımız zamanda çıxmayaq çölə. Çünki məcbur nə zaman ola bilərik, Allah eləməmiş, apteka getmək lazım olsa və ya ərzaq üçün getmək lazım olsa. Yəni, başqa məncə çıxmağa bir, nə bilim, çıxmaq lazım deyil. Əsas, evdə oturaq, ailəmizin başında olaq, yanında olaq daim. Əsas budur. Sonra geliş-gəlişə azaldı. Qonaq gedməkdir, qonaq gedməkdir. Bunları minimuma indirmək lazımdır. Çünki bilmirsən, uzaq qohumun da olsa, yaxın qohumun da, qonşun belə olsa, bilmirsən, onda var mı, yoxdur mu? Hmm. O sənin evə gəlsə, yəni, öpüşməkdə, görüşməkdə belə, yəni səmimi yolxurda istərsiniz, bəs nə? Bəli, bir şey ki, keçən dəfə dedilər ki, adi əldən gözünüz qişası ilə belə yoluxma olur. Yəni, buna görə də əllərimizi daim yuyaq, 25 saniyə ən azı, ya 20 saniyə əllərimizi təmiz yuyaq ki, bir şey götürürük, yeri ən azından, nə bilim, üzümüzə vururuq, ağzımıza toxunuruq, dodaqlarımıza toxunuruq əlimiz vasitəsilə və yəni yoluxma qaçılmazdır. Düzdür. Buna görə də özümüzü qoruyaq, ailələrimizi qoruyaq insanlar və çölə az çıxaq, bacardığımız qədər çölə az çıxaq. Çox sağ ol Gülsüm, sağ ol, özünə müqayət ol, özü qoru, inşallah. Sən də. Virusu qutaraq sağ-salamat başlayasın filmlərimiz, proyektlərimiz. İnşallah bu virusun qutarmağını gözləyirəm. Bu gözləyən proyektlərimiz başlasın. İnşallah. Biz başlasın. Mən tüm gəlirim Bakıya. Orada çox-çox görüşək və gözəl işlərlə məşğul olaq. İnşallah. Çox sağ ol. Sən də zəngilərdin. Sağ ol. Sağ ol. Özümü qoru. Sən də. Sağ ol. Başladıq. Gəray necəsən? Nə var, nə yox? Yaxşıyam, sən necəsən? Nə var, nə yox orada? Şükür, çox sağ ol, çox şükür. Bu da salamatçılıqdır. Nə varsa, neyinsə, Rusiyada sayılə? Sağ ol. Burada, o koronavirusa görə burada qarantiyəmsin. Sabahdan bu. Orada vəziyyət nətərdir? Biz... Vəziyyət deyəndə, panikadır da, panika bula, alır, nə? Ha, bugün saat 2 saat görürüm orada boş boşdur.
Bildim. Bu arada Belçika makaron. ha. Bildim. Bu arada az izleyiciler. Ona diyeyim ki Ceray Khan bizim production'ın sponsordu. Rusya'dan. Kardeşimizdi, büyük Sponsor. kardeşimiz. Ceray özüm bile təqdim elə. Mən sponsoruyum, gerek hanım. Aha, özün hakkında biraz danış. Önce 2 yıldır, ikinci kurstayım. Ona gerek. Gitmem Azerbaycan'dan oradan harici terbi gelmişim buraya Rus değil bağlanır ona göre burada kal. Ceray Azerbaycanlıdır aslında. Sadece Rusya'da büyüyüb. Ve orada 2 ildir Rusya'da oxuyur, təhsil alır. Həm də ki, sağ olsun, bizim production'ın görünməz qəhrəmanıdır. Bizim production'ımızın sponsordur, bunu bir də deyim. Ceray, Karan haqqında fikirlərin nədir? Sən nə fikirləşsən? Gözlerinde panik da hamısı alır. Burada panik adı maska yoktu aptekte. Apteka gezdirim orada antispektro kurtardı. Bu biz sende neye göre bu videonu çekiyoruz? Ne de Evde kal şeydi. aksiyasını destekliyoruz. Orada nece de bir. Bu videonun maksadını sen bilirsen de. Şimdi evde Hı, kalanlar var. biliyorum. Mesela için deyirler ki evde ürəyimiz sıkılır, canımız sıkılır, darıxırıq. Aslında böyle diyeyim de. Evde kalmanız sizin sağlamlığınız üstündür. Hakikaten. Çünkü böyle bir şey var ki. Bu hastalık bir nəfərdən 10 nəfərə geçir. Özde öyle bir hastalıktır ki. Yani həmin an biruzə vermir. Həmin an özünü gübrə hiss edirsən, şən hiss edirsən, deyirsən ki, yani məndə elə bir şey yoxdur. Amma həmin o 10 nəfərdə 100-ə keçir. 100 nəfərdə 1000 nəfərə keçir. Yani ona görə evdə qalmaq indi neçə gün 20-25 gün deyiblər. Yani 1 il deyil, 3 ay deyil, 6 ay deyil. Qısa bir müddətdir. Yani sağlamlığımız üçün evdə qalmalıyıq həqiqətən. Elə uzun bir müddət deyil. Əlbəttə. Bizim düzdür, filmlərimiz, çəkişlərimiz var idi. Bəzi səhnələr çəkmişdik, bəzi səhnələr qalmışdı. İndi hamımız evdəyik gördüyünüz kimi. Gəray xan da gəlməli idi əslində bura. Böyük bir çəkilişimizin böyük bir yerini Gəray xan tuturdu. O da karantinə görə orada qaldı, qalmalı oldu daha doğrusu. İndi inşallah yeni bir işlərimiz, yeni bir layihələrimiz var Allah'ın köməkliyindən. Bu xəstəliyi, bu virusu ölkəcək, sağ salamat yola verək. Allah'ın köməkliyindən yeni bir işlərimiz var, uğurlarımız var. Hamınız görəcəksiniz. Cərəxan, nə demək istəyirsən buradan izləyicilərimizə? Bizim production görünməz Demek qəhrəmanı. istedim, demek istedim size evde kalın. Evde tehlikesizdi ona göre. Kaptıra düzdür. Çok prensipler o evde kalmak lazım da ona göre derim ki bu var hamısı. Düzdür. Bizde de üniversiteler önce bağlayıp hamısı. İnşallah yaxşı olacaq Allah'ın köməkliyindən. Mektepler, Sağ salamat bahçeler. getirəcəyik bu xəstəliyi. İnşallah. Yaxşı olacaq Allah'ın köməkliyindən. Filmlərimiz haqqında nə demək istəyirsən? Bakmışam. Çok yaxşıdır. Yani değer Maralı filmlerdi. sponsor ettiği ve değer Kara kemençler. sponsor ettiği ve değer diyorum. Ha? Sponsor. Ha, elbette sponsor da lazım dedi. Bu ya. Şey. Yaxşı. Sen yaxşı aktörsen ona inanırım. Çok sağ ol. Derem gecen xeyre. Özden muğayyit ol. Görüşer inşallah. Gece hele. Bırak. Sağ ol. İnşallah görüşecek. İnşallah. Sağ ol. Başladık. Aha. Direge. Su hazırsan. Ve bizim production'ın yaraşığı, şey aktörümüz, güzel aktörümüz Mirza. Mirza nece sen, ne var ne yok? Yaxşıyam, çok sağ ol. Sen necesin? Çok şükür. Neynirsen? Şükür Allah'a. Gördüğün gibi işlerimizi devam ettiririk. Düzü biraz
Koronavirüsüne göre işler dayandırıldı. O da özümüzün de sağlamlığımız için evde kalmalıyız. Biz de özünü bir tane zahmet olması təqdim elə izleyicilerimize. Ben Səfərov Mirza, yani Allah verdi bildiği kimi onun patok yoldaş sayıları, eyni universitetdə oxuyuruq, aktyorluq üzrə təhsil alıram. Və onu da deyim ki, Allah verdiğin filmleri çok yaxşıdır. Yani ben de çekildiğime göre çok sevinirim. İnşallah daha da böyük işlerimiz olur. Çok sağ ol. Allah'ın köməklə bu dediğim kimi virüsü atladık. Allah'ın köməklə yeni proyektlerimiz, İnşallah. Yeni işlerimiz, yeni filmlerimiz var. Bizim bu videonun teşvik edilen məqsədimiz bir sənə nədir? Evdə qal aksiyasını təsdiq edirik. Davam edici kimi çəkildi, belə deyim. Neyinirsən? Evdəsən, neyinirsən? Bax, düzün deyim, ilk başlarda mən də yəni fikirləşirdim ki, ayda evdə qalıb neyinəcəm, yəni darıxıram falan. Amma o günlərdə Instagramda geçen bir şey görmüşdüm, bir post. Yəni, deyir ki, evdə qalıb çox şey görmək olar. Məsələn, özünü kəşf eləmək. Ay, sağ ol. Yani çoxumuzda var ki, məsələn, evdə nə qədər kitab var ama oxumuruq da, şəxsən mən özümdə. Ama məsələn, o kitabları oxumaq, ondan başqa, məsələn, indi çox insan deyir ki, deyəndə ki, gəl bunu eləyə, gəl kitab oxu, deyirlər, vaxtım yoxdur falan, iş güc. Ama indi daha koronavirusa göre hamı evdə deyə, yəni rahat işini görə bilər. Məsələn, ən azından kitab oxuya bilər, özünü kəşf eləyə bilər. Yəni o cəhətdən... Qatılıram, çox düzdür. Korona həqiqətən nə cəhətdən bizə yaxşı gəldi, evdə qalmaq. Məsələn, mənim özüm misəndə, indi universitet bir tərəfdən, teatrda işləyirəm bir tərəfdən. Yəni inarsan evə, nəm gecə 12-də 1-də ancaq gəlirdim. Yəni o da yatmaqdan yatmadı, evin üzünü, evdəkilərin üzünü görmürdüm. İndi şükür Allah, şükür deməyə, düzdür, biraz pis bir şeydir bu virus, amma indi onun pis səhəti, indi biz yaxşı səhətinə baxaq da bu işin ki, indi evdə oturmuşuq, sən demiş, özümüzə vaxt ayırırıq. Sən bu korona ilə fikrin nədir, yəni düşüncələr nədir bu korona haqqında? İlk öncə onu deyim ki, inşallah bu tezliklə bitər. İnşallah. Çünki yəqin ki, düzdür, evdə də otursaq belə, yəqin ki, sən də darıxırsan uşaqlar üçün, universitet üçün, öz işin üçün, təbii ki. Bəs nə? Amma belə bu günlər ərzində, yəni dediyim kimi, özümüzü kəşf eləmək, həmçinin evdə də rahat idman falan. Özümüzə baxma, işte. Evdə görüləsi çox iş var. Düzdür, qatılıram sənə. Sonra nə deyəcəkdim sənə? Bəs evdə qalanlar nə deməksən, nə məsləhət verməksən, yəni sözün nədir? Evdə qalanlar var, məsələn deyir ki, ürəyim sıxılır, partlayır, çölə çıxmaq istəyir, amma çölə çıxmaq hər öz sağlamlığı üçün evdə qalsa yaxşıdır, hələ ki, olsa elə də böyük bir müddət deyil, 20-25 gündür. Sən həmin o insanlara nə demək istəyirsən buradan? Onu demək istəyirəm ki, əgər yəni sevdiklərinizi fikirləşirsiniz, onları sevirsiniz, yəni həqiqətən evdə qalmaq lazımdır. Lap düz deyə, bütün gündə evdə qalmaq olur, məsələn, nəsə də almalısan, dükana falan gedmək lazımdır. Amma onun üçün də düzdür, cəmatı da başa düşürəm, yəni deyirlər ki, maska yoxdur falan, deyirlər ki, maskadan çıxın bayraq. Amma yenə də lazımlı şeylərdən, lazımlı şeylərdən başqa evdə otursaq daha yaxşı olar, həqiqətən. Yəni, inşallah tezliklə bu bitər və buna inanıram inşallah Allahın izniyle. Sağ salamat yola verəcək Allahın köməkliyi ilə. Pis gün ömrə İnşallah. Bu da bir pis gündür gəldi ki sizə inşallah. Bir də nə deyəcəkdim, filmlər haqqında nə fikirsən, nə düşünürsün? Production haqqında daha doğrusu fikirlərini bir də o tərəfdən alın. Nazdan çoxdan özü bilirsən, görürsən. Bəli, hə, baxmışam bir neçə filmlərə falan. İnşallah dediyim kimi, ilk başta da dediyim kimi uğurlarımız bol olar. İnşallah. Həmçinin oxuyuram yorumlarda başqa tip filmlər gözləyən olur, komediya falan. Qorxu deyəsən. Onlar olacaq Allahın köməkliyi. Bütün yorumları mən də oxuyuram. Fikir verirəm. Yəni cavab yazdıqlarım da olur. Yəni inşallah o tip filmlərimiz də inşallah gələcək. Daha doğrusu bir filmimiz gəlirdi. Ora koronaya görə yanıb çıxaldı. Allahın köməkliyi onu çəkişlər davam eləsin. İnşallah spoiler olmasın. Yayda tam metrajlı bir filmimiz var. Allahın köməkliyi ilə. Sağ salamat inşallah. Orada sən də varsa bunu bilirsən osta. İnşallah yaxşı olacaq. Və izləyicilərimizə demək istəyirin son söz. Nə demək istərdin? Demək istəyirəm ki, özünüzdən müğayət olun. İnşallah
bunun üstesinden geleceğim. Çok sağ ol Mirza. Özüne muğayyet ol, özünü koru. Sen de özüne muğayyet ol. İnşallah tezliğinle görüşer. İnşallah. Özüne muğayyet ol. Hele bizim çok işlerimiz var. Görüşmeliyiz. Sağ ol. İnşallah. Özüne muğayyet ol. Sağ ol. Ve bizim production'ın sevimli operatörü Namik. Namik necəsən, nə var, nə yox? Salam, sağ olun kardeş, yaxşı olasınız, şükür Allah, siz necəsiniz? Şükür, çox şükür. Nə varsa, sen, neyin sən, canın başın? Eşlə, şükür Allah'a, neyin sən, çəkdiyimiz videolara baxıram, evde oturuyor. Aha. Bu videonun... Bəli? De, sən sözü de. Çəkdiyim videolara baxıram, görüm ki, nə tərdi, necə alınır. Eşey süper. Söz deyirəm, bu videonu nə məqsədlə çəkdiyimizi bilirsən de yəqin ki. Bilirəm qardaş, bilirəm. Süper. Evdə nə edirsən məsəl üçün? Evdə qalanlara motivasiya, bir sözün nədir? Ürək sözləri nədir? Evdə ürək sıxanlara, can sıxanlara. Evdə heç nə qardaş. Gərək evdə bu qayda qanunlara riayət eləyəsən. Aha. Nə deyirlərsə onu eləməliyik, bəli, maska ilə gəzməliyik, evdə qalmalıyıq, hər şey bomba kimi yiyib, içib gəzməlisən, keyf eləməlisən. Süper. Nə deyirlərsə düz deyirlər. Mən evdə qalmağı məsləhət görürəm. Söz deyirəm, bəs bu koron haqqında nə deyə bilərsən? Fikrin nədir? Düşüncələrin nədir? Korona barəsində heç nə. Korona qorunmaq lazımdır. Koronadan özümüzü qorunmaq lazımdır. Sağlam canımız üçün, sağlamlığımız üçün qorumaq lazımdır, özümüzü qorumalıyıq. Laf yaxşı. Nə demək istəyir bizim millətimizə, bizim bu izləyicilərimizə sözün nədir? Nə demək istəyir? Necə qardaşım? Deyirəm bizim gözəl izləyicilərimizə, bizim millətimizə, xalqımıza nə demək istəyirsən? Sözün nədir? Bu koron haqqında, virus haqqında, yəni nə demək istəyirsən? Həyatımız risk altındadır, özümüzü qoruyaq, nə qədər qorusaq, bir o qədər özümüzə yaxşıdır. Yəni, özümüzü, sağlamlığımız üçün özümüzü qorumaq lazımdır. Çox sağ ol, Namik. Bütün qayıtlarımızı çox sağ ol, Namik. Özünə müqayət ol, inşallah bu virusu sağ-salamat yola verək. İşlərimiz başlasın Allah'ın köməkliyindən. İnşallah hər şey yaxşı olacaq. Özünə müqayət ol. Sen de kardeşim, sağ ol.